kişiler yeni muhit ötmüşdeki əslinələrini bara-bara soslaşdırdı deydikən. Nemiş qikin, işlər bana kəlgəndi ondaq bop getmədi. Vaqtını keyniki yandırğılı bolusco, kaşki. Yıqındım beri, ballıqımdı köp əsləydiğən bop qaldım. Xatirəm, əslinələr bilən toldu. Onlarının bazıları tatlıq, bazıları açıq. Özümge köp təsəlli bir vatı mən. Özümge köp mədət bir vatı mən. Asmanın rəngi özgürüb durdu. Kök asmanını körgünümdə şu hayacallıq cəmbuluşunun yıqılışı vatqallıqını sezimən. Cimcitliğe eriş için sər kopuşku köndüm. Çünkü cimcitlik bolğunu da andın özümle tınşayalaydım. Biz özümüzle tınşaştın korkumuz. Çünkü ötmüşümüzgün nurğun püşaymalarımız kömülgen. Püşayman. Umu hayatının muhim tərkibi kısmı. Bazı püşaymalarının oranı tuluqluğulu buludu, bazılarını mängü bulmaydı. Minim şundaq mängülük püşaymalarım var. Lekin kelgüsüde devamlıq püşaymanğa kalmaslıq üçün mən ötmüşdeki püşaymalarımdan səbəbini tep çıxmışsam bolmaydı. Cimcitlik, mini öz ilkinge al. Güzel mənzirini sizip çıkış üçün kuyaşının kötürülüşünü saxlamışsan mı boluda? Zən selip qarısan, tumallıq səhərinin mu özü küçüşlük güzelliği var? Zən selip anlısan, çoğun kurpəl səpəllər cimcitliği yoşurungan.